Bərdən icra hakimiyyətinin başçısı Vidadi İsayəvə yaxın olan məktəb direktorunun həbsi gözlənilir. İcra başçısının himayə etdiyi məktəb direktoru həbs edilə bilər. Söhbət Bərdə şəhər 4 nömrəli uşaq incəsənət məktəbinin direktoru Aysel Yusif qızı Bayxanovadan gedir. Azərbaycan reallığına daxil olan məlumata görə Bayxanov haqqında indiyədək təfəllərlə mətbuatda müxtəlif xəbərlər yayılıb. Həmin xəbərlərdə X məktəb direktorunun qanunsuz fəaliyyətindən bəhs edilir. Məktəb direktoru medianın diqqətinin həm də rayonda tikdirdiyi obyektlər, bahalı evlər, sürdüyü bahalı maşınlar və Bərdən icra başçısı Fidan İsaevin hər vəcizlə onu himayə etməsi ilə gündəmə gəlmişdi. Ayşel Bayxan və haqqında elə direktor olduğu məktəbin işçilərindən tərəfindən müxtəlif vəzifə pozuntuları ilə bağlı hüquq mühafizə orqanlarına çoxsaylı şikayətlər də edilmişdi. Onun icra başçısı tərəfindən himaya edilməsinə baxmayaraq mətbuatın dərq edilən məlumatlardan sonra prokurorluq hərəkətə keçib. Belə ki, Asel Bayxanov haqqında Azərbaycan Respublikası Korrupsiyaya qarşı mübarizə Baş İdarəsində cinayət işi başlanılıb. Asel Bayxanovla bağlı Cinayət Məcəlləsinin rüşvət alma, vəzifə səlahiyyətlərini aşma və dövlət əmlakını mənimsəmə addələri ilə istintaq işi davam etdirilir. Baş prokurorluğun mətbuat xidmətinin mövqeyini öyrənməyə çalışsaq da, sözgedən məsələ ilə bağlı bildirildi ki, adı keçən şəxslə əlaqədar olaraq baş idarədə cinayət işi davam etdirilir. Yaxın günlərdə istintaq yekunlaşacaq, iş məhkəməyə göndəriləcək deyə məlumatda qeyd olunur. Səsləndirilən iddialarla bağlı adı çəkilən şəxsin də mövqeyini işləndirməyə hazırdır.